Dünyanın ən böyük addel kadri bilirsiniz kimdir? Trumpdur. Hər il düz eşitdiniz. Donald Trump bütün günü deyinirsiniz ki, addel kadrlar çox işlədib az maaş verirlər. Maaş artırmamaq üçün hər şeyi eləyirlər. Deməli bu Trump hamıya deyir ki, mənim maaşım 1 dollardır. Bilirsiniz ne üçün? Heç kim ondan çox maaş istəməsin. Siz hələ ancaq özümüzü beğenməyin. İnstitutda saqqal saxlamağa qoymurlar. Onu problem eləyirsiniz. Addel kadrlar işe götürəndə vitfasona baxırlar. Onu da şişirdirsiniz. Deməli Trump kişilərə deyib ki, ala bomcu oxşayırsınız. Qalıstuk taxın. Qadınlara da tapşırıb ki, əcib duabırlı giyinin. Hələ o gün Bakıya gələn John Bolton var ha. Trump'ın pomoşniki. Znaçın Trump bunu işe götürmək istəmirmiş ki, lopa bıx saxlayır. Qırxsın sonra baxarıq. Bu da gedib şikayet eləyib. Qazetlər zatlar yazıb, məcbur olub götürüblər. Takışdı xalam oğlu. Heç deyini beləmiyin. Güyam siz Trump'ın yerini olsaydınız, başqa şey eləyərdiniz.